İnvestaş şirkəti sizi salamlayır. Avropa Mərkəzi Bankının mart ayında keçirilən toplantısının protokollarında Ukrayna müharibəsi fonunda stagflyasiya risklərinə dair yer alan fikirlər avro üzərində təzyiqləri artırmaqdadır. Fed'in monetar siyasətlə bağlı mövqeyinin daha da sərtləşdirilə biləcəyi ehtimalları da dolların dünya birjalarında bağlaşmasına təsir göstərir. Yüksək inflyasiya və geosiyasi risklərin artdığı bir şəraitdə güvənli liman rolu oynayan qızılda ABŞ Federal Ehtiyatlar Sisteminin növbəti dəfə faiz dərəcələrini artıra biləcəyi ehtimalları tələb üzərində təzyiqləri artırır. Hazırda 1920 və 1940 dollar aralığında üfüqü dalğalanan qiymətli metalın bir unsiyə dəyəri 1916 dollarlıq dəstəyi qırarsa 1890 dollar kimi ucudaşa bilər. Beynəlxalq Enerji Agentliyinin son açıqlamaları və ABŞ Senatının Rusiyadan bütün növ enerji daşıyıcılarının idxalı ilə bağlı qərarı neftin dünya birjalarında ucudlaşmasına təsir edir. Əgər Brent markalı neftin bir barel üzrə qiyməti 100 dollarlıq psixoloji bariyeri aşağı doğru qırsa, 87 dollar kimi eniş tendensiyasını davam edəcəyi proqnozlaşdırılır. İnvestaş şirkəti sizə yatırımlarınızda uğurlar arzulayır.